Salam, hörmətli müəllimlər. Çox ədlinin vurğuları ayrılması bölməsindən test 3 ilə davam edək. Test 3. Birinci sual. Əliyyətinin kvadratı üstə gəlsin 38-in kvadratı minus 37-nin kvadratı minus 18-in kvadratı bərabərdir. Baxın, bunların ikisinin kvadratlar fərqi kimi yazsam, 52 minus 18 bu 57'dir, üzr istəyirəm, səhv yazdım. 57 minus 18, burasının 57 plus 18. Digərində 38 minus, üstə gəlsin, 38 minus 37, burasının 38 plus 37 kimi yazmaq olar, bərabərdir. 57'dən 18 çıxartsaq, eləcək 39, burası 57 üzərinə 18 gəlsəm, 75. Üstə gəlinsin, 1 burasın, 75. Burada da 75-i ortaq vuruq kimi çıxartsa, 39-un üzərinə 1 gəldikdə isə 40 almış olarıq. İndi bunu da vuraq. 75-i 4-ə vuraq. 4, 5-im 22, 4-im 8, 4, 7-im 8, 300. Bu da olacaq 3000. Doğru cavabımız D variantı. İkinci sual. 9 üzərində 8 minus 16. Baxın, bunu 9 üzərində 4 minus 16 kvadratı. Vırılsın 9 üzərində 4 plus 16'ın kvadratı kimi yazarım. Aşağıda isə nə var? 485 vırılsın 9 üzərində 4 plus 4 üzərində 4. Bununla bu gedər. Çünki 16'nın kvadratı elə 4'ün kvadratının kvadratı kimi yazsa 4 üstü 4 deməkdir. Bərabərdir. İndi ifadədə nə aldıq? 9 üzərində 4 minus 16'da 9'un kvadratı minus 16. Burasının 9'un kvadratı plus 16 kimi yazsaq. Məxiridə 485 yazaq. Bərabərdir. 81 çıxılsın 16. 81 plus 16. Hətta 9'un kvadratı minus 16'ını da aça bilərdik. Bu olacaq 81'in üzərinə 16 gəldikdə 97 vurulsun. 81'dən 16 çıxartdıqda isə 5, 65. 65 alar. 485. İndi baxaq görək. Bundan bu gedər qalar burada 5, bundan bu gedər qalar 13. Doğru cavabımız B variantı. Üçüncü sualda x kvadrat, y kvadrat, minus 9'u mən 3'ün kvadrat kimi yazsam, bunu kvadratla fərqi kimi aça bilərik. X, y plus 3. Doğru cavabımız E variantı. Dördüncü sual. 52'nin kvadratı, minus 52 vırılsın 84, üstə gəl 42'nin kvadratı. Baxın, bunu necə yazmaq olar? 52'nin kvadratı, minus 52 vırılsın 2 vırılsın 42, üstə gəl 42'nin kvadratı. Bu isə nə deməkdir? 52 minus 42-nin xaricdən kvadratı deməkdir. Onun kvadratı da eləyər 100. Doğru cavabımız C variantı. 5-ci sual. X kvadrat plus Y kvadratın bizə 4 olaraq verib. X, Y isə mənfi 2 verib. Aha, buradan baxın, X plus Y-i gəlin tapaq. X plus Y-in kvadratı minus 2 XY bərabərdir 4-də. X plus Y-in kvadratı bərabərdir. 4 üzərinə gəlinsin. X, Y mənfi 2-dir. Mənfini 2-ni mənfi 2-yə vursam 4 eləcək və 4-dən də 4-ü çıxardanda 0 alınır. Demək, X plus Y-imiz bizim 0-a bərabər imiş. İndi gətirib yenə yazaq. X kub plus Y kub minus 2XY-i. Mən X kubları, X kub plus Y kubu köməkçi düsturuna açaram. Minus 3XY vurulsun X plus Y. Minus 3XY. Bu bizə 0-a gedəcək. Bu da 0-a gedəcək. Qalacaq mənfi 3XY. Mənfi 3 yox. Daha doğrusu 2 verir burada yazılışda. Mənfi 2 vurulsun. XY-in qiyməti də mənfi 2 idi. Mənfi 2-ni də 2-yə vursam 4 eləyər. Doğru vurulsun. Doğru cavabımız A variantı. Mənfi 2-ni mənfi 2-yə vurduqda. 6-cı sual. X kvadrat, x minus 2-ni xaricdən kvadrat. Minus 9 yazarım 3-ün kvadrat kimi. Bunu isə kvadratla fərqi kimi açmaq olar. Bərabərdir. X minus 5 vurulsun x plus 1. Demək, doğru cavabımız B variantı. 7-ci sual. 3x kvadrat minus 14xy
Minus 5 y kvadratı bərabərdir. Parçalayaq bunu 3x kvadratı. Minus 6x y Baxın, bunu x, y, plus x, y, minus 15 x, y kimi yazsam, 5 y kvadratı bərabərdir. 3x-i çıxartsaq, qalaca x plus y. Burada da mənfi 15 y çıxartsaq, qalaca x plus y bərabərdir. X plus y ortak vuruqda, x plus y-i çıxartdıqda. Burada mənfi 15 y-i yox, daha doğrusu, burada 3-i çıxarda bilmirik. X-i çıxardı 3 y plus y kalır. Burada isə 5-i çıxardırıq. 3 x plus y kalır. İndi burada da 3 x plus y ortak vuruq kimi çıxarsa x minus 5 y. 3 x plus y vurulsun x minus 5 y. Doğru cevabımız E variantı. 8-ci sual. 27 a kub plus 36 a minus 54 a kvadratı minus 8 bərabərdir. Bunu yazaram 3 a'nın xaricdən kubu. Bunu yazaram 3 vurulsun. Demek 3'ün kvadratı burada 2'nin kubu var. Əvvəlcə bunu yazaq. Minus 2'nin kubu. Plus 2, mənfi 2'nin kubu yazaq. Üstə gəlinsin. Burada olsun 3 vurulsun, 3 a vurulsun, 2'nin kvadratı. Çıxılsın, 3 vurulsun, demək 3 a'nın kvadratı vurulsun, üstə gəlsin, mənfi 2. Burada da 2, elə bir ki, mənfi 2'nin xaricdən kvadratı olmuş olur. Bərabərdir. Bu nəyin düsturudur? 3 a minus 2'nin xaricdən kub düsturudur. 9-cu sual. Burada doğru cevabımız B variantı. 9-cu sual. X üstü 2n minus y üzerinde 2n minus 6 x üstü n plus 9. Bərabərdir. X üstü 2n minus 6 x üstü n plus 9'u bir yazaram. Minus y üzerinde 2n'i ayıraram. Baxın, bu nəyin düsturudur? Bu x üstü n minus 3'ün xaricdən kvadratı düsturudur. Minus y üzerinde n üzerinde 2 yazsın. Kvadratla fərqi kimi açaram bunu. X üstü n minus 3 minus y üzerinde n. X üstü n minus 3 plus y üzerinde n. Doğru cevabımız D variantı. 10-cu sual. A üstü 6 minus a kub minus a üstü 4 plus a bərabərdir. Bunu necə yazmaq olar? Deyir ki, ayrılışında dərəcəsi böyük olan çox adını. Aha. Burada a kubunu çıxartsa, kublar fərqi kimi baxsaq. A kubunu çıxartsam, qalaca a kub minus 1. Minus, burada isə a-nı çıxartsa, a kub minus 1 bərabərdir. İndi a kub minus a. A kub minus 1 deməkdir bu da. Bunu da ayıraq, a vurulsun, a minus 1. A plus 1. Bunu isə yazarıq A minus 1 vurulsun A kvadrat plus A plus 1. Baxın, vuruqları belə oldu. Hətta bunu da belə yıxmaq olar. A vurulsun A minus 1'in kvadratı A plus 1 vurulsun A kvadrat plus A plus 1. İndi baxın, vuruqları dərəcəsi böyük olan bu olmuş olacaq. Doğru cavabımız A variantı. 11-ci sual. 4-də 1 m kub minus 2 n kub. Baxın, 4-də 1-i çıxartsaq, qalacaq orada vuruq kimi. M kub minus 8 n kubu. Bunu da kublar fərqi kimi açaram. 4-də 1 vurulsun, m minus 2 n vurulsun. M kvadrat plus 2 m'in plus 4 n kvadratı. Burada 4-də 1-ə vurublar, belə cavab yox, var cavab. 4-də 1 m minus 2 n, m kvadrat plus 2 m'in, bəli, E variantı. 12-ci sual. 27 a kub minus 9 a kvadrat plus 12 a minus 12 bərabərdir. Buradan 3-ə çıxartsan,
Qalacaq nə? 9a kub minus 3a kvadratı plus 4a minus 4 bərabərdir. Aha, görək bunu indi necə yazmaq olar. Gəlin bunu parçalayaq. 9a kub minus 6a kvadrat üstə gəl 3a kvadratı plus 2a minus 2a plus 6a minus 4 kimi yazaram. Bərabərdir. 3a kvadratını çıxarsaq qalacaq 3a minus 2 üstə gəlinsin. A-nı çıxartsa qalacaq 3a minus 2. Burada da 2-ni çıxartsa qalacaq 3a minus 2. Bərabərdir. Ortaq vuruq kimi 3a minus 2-ni çıxardarıq. Qalar 3a kvadrat plus a plus 2. Baxın, vuruqları ayırdıq bunu. Qarşısında da bir dənə 3 var idi. 3a minus 2 vurulsun. 3a kvadrat plus a plus 2. Doğru cavabımız B variantı. Keçək 13 nömrəli tapşırığa. x minus 3'ün kvadratı minus 2 vurulsun 2x minus 3 vurulsun 2x minus 1 plus 1 minus 2x ile 2x minus 1'in karitinden kvadrat kimi yazarım. Baxın, bu kvadrat fərqlidir. Məsələn, bu A'nın kvadratı, bu B'nin kvadratı, bu da 2 misli. Olacaq 2x minus 3 minus 2x minus 1'i mənfiyə vurduqda işarələr dəyişəcək kvadratı bərabərdir. Bunlar gedər. Mənfi 2-nin də kvadratı 4 olmuş olar. Doğru cavabımız A variantı. 14-cü sual. A üstü 5 minus 1. Vuruqları ayrım deyir. Gəlin bunu belə yazaq. A üstü 5 minus A üstü 4 plus A üstü 4 minus A üstü 3 plus A üstü 3 minus A kvadrat plus A kvadrat minus A plus A minus 1. Ardım buradan yazım. Minus A plus A minus 1. Bu ikisindən A 4'ü çıxartsam qalacaq A minus 1. Bu ikisindən A'nı çıxartsam, A kubunu çıxartsam qalacaq A minus 1. Bu ikisindən A kvadratını çıxartsam plus A kvadratını çıxartsam qalacaq A minus 1. Bununla bundan A'nı çıxartsam qalacaq A minus 1 və plus son olaraq A minus 1. Ortak vuruq A minus 1'dir. A üstü 4 plus A kub plus A kvadratı plus A plus 1. Doğru cevabımız D variantı. 15-ci sual. Bunu 87 minus 67 vurulsun. 87 plus 67 kimi yazsaq. Məxrəcdə isə 78 minus 76 vurulsun. 78 plus 76. Minus 8 bərabərdir. 87-dən 67 çıxartsam, qalar 20 vurulsun. 87 üstə gəl 67, 2, 7, 14, 144. 78-dən 76 çıxartsa 2 vurulsun. 8-in burada 4, 2, 7, 14, 15. Burada 154 alınır. Bununla bu gedər, bununla bu gedər, qalar nə? 10. Burada qaldı cavabımız 10. 10-dan da 8-in çıxartsam eləyəcək 2. Doğru cavabımız E variantı. Burada çıxma 8 var idi. Sonra 16-nı 2x minus 1 kubu minus 8. Baxın, bunu kublar düsturuna görə açsam, yəni 8-i burada mən 2-nin kubu kimi yazsam, kublar düsturu kimi açaram. 2x minus 1 minus 2. Burası 2x minus 1-in kvadratı plus 2 vurulsun 2x minus 1 plus 4 bərabərdir. 2x minus 2 burada olacaq 4x kvadrat minus 4x minus 1 plus 4x minus 2 plus 4 bərabərdir. Baxın, mənfisi müsbəti bunlar gedər. Buradan 2-ni çıxartsa qalar 2x
Bir de baxaq. 2 x minus 1 minus 2'ni. Burada minus 3 kalacak. Baxın, bu 3 eləyir cevabı. 2x minus 3. Burada olacaq 4x kvadrat. Mənfi 3 plus 1 plus 1. Bu olacaq mənfi 2. Minusun üstünde ikisi de plus idi. Mənfi 3 plus 1. Neyse, səhv yazmışıq. Demek 2x minus 1'in kvadratı. Aha, burada plus 1 olmalıdır. Mən minus yazmışam. Bu olacaq 5. 5'dan 2'sini çıxardan da eləyəcək plus 3. Doğru cevabımız B variantı. 17. sual. 2x'ın plus 1'in kubu minus 12x kvadrat minus 6x. Baxın, burada 2x plus 1'ə dəyməyək. Yazaq ki, 12x kvadrat, buradan 6x'ı çıxardım ortak vuruş kimi, qalsın 2x plus 1. Buradan isə ortak vuruş kimi 2x plus 1'i çıxarsa, qalacaq 2x plus 1'in kvadratı minus 6x. Bərabərdir. Bunu da vuruqlara ayıraq, 2x plus 1 vurulsun, 4x kvadrat plus 4x plus 1 minus 6x bərabərdir. 2x plus 1 vurulsun, 4x kvadrat minus 2x plus 1. Doğru cevabımız C variantı. 18. sual. 5'də 1, burada 5'də 1'i çıxarsaq m kvadrat minus 625 alarım. Bunu da yaza bilərim ki, 5'də 1 vurulsun m minus 25, m plus 25 kimi. D variantı doğru cevabımız. 19. sual. Baxın, 19'da yazmayacağım ifadəni. Kvadratlar fərqi kimi açıram. A plus 100 minus mənfi mənfi deyib işarəni dəyişir burada. Vurulsun A plus 100, bir dəfə də plus yazıram, A minus 100. Mənfisi müsbəti bunlar getdi. 200 vurulsun, bunlar da gedər, qalar 2A bərabərdir 400A. Doğru cavabımız A variantı. 20-ci sual. X plus 3 kvadratı kubu minus 9 vurulsun x plus 3'ün kvadratı plus 27 vurulsun x plus 3 minus 27. Baxın, burada aslında bu 9'u 3 vurulsun 3 kimi yazsam, 27'ni 3 vurulsun 3'ün kvadratı kimi yazsam, bu ilə x plus 3'ün plus, daha doğrusu minus 3'ün xaricdən kubu olacaq. Bunlar da gedəcək, qalacaq x kub. Doğru cavabımız B variantı. Test 3'ün sonuncu sualı idi. Dinlediğiniz için teşekkürler.